Rusya pərəstlər oturublar, həmən o Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin apardığı siyasəti boykot eləməklə məşğuldurlar. Zorla Azərbaycanı təzəndən çəkib Rusiyanın ayağına bağlamaq istəyirlər. Azərbaycanda bu iki mövqe arasında çox ciddi mübarizə gedir. Azərbaycanda hakimiyyət iki tirəliyə bölünüb. Biri milli qüvvələrdir, türklərlə əməkdaşlıq edir, qərb yönümlü siyasət yürüdür. Digəri isə rus meyilli qüvvələrdir. Bu sözləri Kanal 13-ün efirində ovqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. O, əlavə edir ki, rus yönümlü siyasət aparan qüvvələr Azərbaycanı yenidən Rusiya tabi etdirmək istəyirlər. O, iddia edir ki, Naxçıvan 5-ci kolonun bir hissəsidir və hakimiyyətə İlham Əliyevin yerinə Vasif Talıbovun gətirilməsi ehtimalı var. Bu, indi ha, o ki qaldın, o deyirsiz Azərbaycan hakimiyyətinin İlham Əliyevin Naxçıvana gücü satmır. Mən açığını deyəcəyim, Azərbaycanda hakimiyyət bu günləri iki tirəliyə bölünübdür. Biri, belə deyək, milli qüvvələrdir. Bir, o Türkiyə ilə əməkdaşlığa gedir, qərb ilə əməkdaşlığa gedir, qərbə yönəllik bir siyasət yürüdür. Biri də ki, Rusiya meyilli siyasətdir, Rusiya pərəstlər oturublar, həmən o Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin apardığı siyasəti boykot eləməklə məşğuldurlar, zorla Azərbaycanı təzəndən çəkib Rusiyanın ayağına bağlamaq istəyirlər. Azərbaycanda bu iki mövqe arasında çox ciddi mübarizə gedir. Naxçıvan da mən hesab eləyirəm ki, mən gəldiyim dənə budur ki, o 5-ci kolonun bir ayağıdır, o belə deyək, əsas nüvəsidir. Hətta məndə olan məlumata görə o nəysə indi onu sonrakı mərhələlərdə danışarıq. Hətta İlham Əliyevin də yerinə hakimiyyətə gətirilmə prosesi haqqında bir plan haqqında düşünmüşdülər 5-ci kolon, yəni Vasif Talıbovu. Sonra vise prezident, birinci vise prezident olması haqqında çox ciddi dəlillər vardı. Məndə bax o çox ciddi dəlillər vardı. Ha, o vaxtı yabar idi söhbətlər. Ha, bəli. Yəni o elə belə şey deyil. O yəni belə deyək, Azərbaycan hakimiyyətində iki tirəlik vardı və bu iki tirəlik xüsusilə Naxçıvan, Bakı müstəvisində özünü göstərir.